Salam dostlar, ben Teyyub. Bugün de yeni bir PUBG Mobile videosu videosu karşınızdayım. Bugünkü rhythm kodumuz 4 tane, 5 tane rhythm kod deneyeceğim. Onlardan 4 işleyip 1 işlemeyi bildiğim kadarıyla. Videomuzu kesmemişten de videomuza like atmayı ve videoya yorum yazmayı unutmayın. Kanala abone olun. Abone olarken de bildirim zilini atın. Bu benim videolarımın 70% abone olmayan kullanıcılardır. Bu izleyenler abone olsa çok yaxşı olur. Videolar tekrar anında haberdar olurlardır. Bu indi deyəcəyim rhythm kodlar, həqiqətən işləyən rhythm kodlardır. İndi Instagramdan məni takip etməyi unutmayın. Instagram adresimdə teyyub.nesiblidir. İndi istəyirəm keçən rhythm koda. Google'a PUBG Mobile Rhythm yazırsınız. Buradan ona etkin karakter kimliyini girirsiniz. Buradan etkinləşdirmə, yəni rhythm kodumuzu girək. Rhythm kodumuz Alesso Pupkim. Onay kodumuz 1799. 1799 etkinləşdir və oldu gördüyünüz kimi. Bu mənim hesabım əvvəldən edilib, ancaq işləyir də rhythm kod gördüyünüz kimi. İndi ikinci kodumuza keçin bir dənə. İkinci kodumuz deməli RS PUBG M. Onay kodumuz 3914. Bunlar hələ etməyənlər var. Baxın, bu da işlədi. Hesabımıza zaten ekləndi deyil. Mən eləmişəm bunları. İndi sizin üçün çəkirəm təzədən. İndi ikinci kodumuza keçək. Keçdim ikinci koda. İkinci kodu yapışdıram bura. Lost Freak Pub Game 0503. Yetkinləşdir və olur gördüyünüz kimi. Hesabımıza ekləndi deyil zaten. Bunların hələ də sürəsi və limiti var da. Deməyim o ki. İndi bir yanda kodumuz var. Bu kodumuzu da kopyalayım mən, istəyirsiniz. Kodu kopyaladım. Yerləşdir R3 Pub PUBG 1949. Bunu da etkinləşdir. Bəli, oldu. Dostlar, o axırıncı kod eləməyə ehtiyac yoxdur. Çünki o işləmir onu. Bir növbə şey qutardı elə bunu, onun limiti. Videomuz bura qədər idi. Kanalıma abunə olmağı və videoya like atmağı unutmayın. Sağ olun, salamat qalın. Kanala da abunə olun.